Azərbaycanla Ermənistan delimitasiya və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyaların birgə fəaliyyəti haqqında əsasnaməni imzalayıb. Bu barədə bir qədər sonra, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Şahin Mustafayev Əfqanıstanın baş naziri vəzifəsini icra edən Əbdülqani Baradarla görüşdü. Tərəflər hansı məsələləri müzakirə etdi? Türkiyə üçün önəmli tarix. Qardaş ölkədə zəfər bayramı qeyd edilir. Həyat yoldaşını boğaraq öldürməkdə təqsirləndirilən şəxs hakim qarşısında. Məhkəmə Nurəddin Məmmədovla bağlı nə qərar verdi? Prezident İlham Əliyev Azərbaycan-Türkiyə parlamentlər arası dostluq qrupunun rəhbəri Şamil Ayrımın başçılıq etdiyi Türkiyə Böyük Millət Məclisinin üzvlərindən ibarət nümayəndə heyətini qəbul edib. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə komissiyaların birgə fəaliyyəti haqqında əsasnamə imzalanıb. Bu barədə Azərbaycanla Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının məlumatında qeyd edilib. Məlumata görə, iki ölkə arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyası və Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 2024-cü il aprelin 19-unda imzalanmış 8-ci görüşünün protokoluna uyğun olaraq komissiyaların birgə fəaliyyəti haqqında əsasnamənin razılaşdırılması ilə bağlı işlər yekunlaşıb. Komissiyaların birgə fəaliyyəti haqqında əsasnamə müvafiq qaydada 2024-cü il avqustun 30-unda imzalanıb. Hazırda Azərbaycan və Ermənistan dövlət daxili prosedurların keçirilməsinə başlayıblar, deyə məlumat da vurğulanıb. Başnazirin müavini Şahin Mustafayev Özbəkistanda Əfqanistanın başnaziri vəzifəsini icra edən Əbdülqani Baradarla görüşüb. Söhbət zamanı Azərbaycanla Əfqanistanı tarixi və mədəni bağların birləşdirdiyi qeyd olunub. İki ölkə arasında ticarət, iqtisadi və sərmayə qoyuluşu sahələrində əlaqələrin perspektivləri müzakirə edilib. Müvafiq əməkdaşlığın genişləndirilməsi ilə bağlı qarşılıqlı maraq ifadə olunub. Tərəflər həmçinin nəqliyyat tranzit sahəsində əməkdaşlıq imkanlarını nəzərdən keçirərək Lapis-Lazuli beynəlxalq nəqliyyat dəhlizinin inkişaf etdirilməsinin önəmini qeyd ediblər. Termiz Beynəlxalq Ticarət Mərkəzinin açılmasının Əfqanistanla da ticarət-iqtisadi əlaqələrin genişləndirilməsinə töhfə verəcəyinə ümidvarlıq ifadə edilib. Bugün Türkiyədə Zəfər Bayramı qeyd edilir. 1922-ci ilin 26 avqustunda Mustafa Kemal Atatürk'ün başkomandanlığı ilə başlayan müharibənin 30 avqustda Dumlu Pınarda qələbə ilə nəticələnməsi bayram kimi qeyd olunur. Birinci Dünya müharibəsindən məğlub çıxmış Osmanlı dövlətinin düşmən ölkələr tərəfindən parçalanmasının qarşısı bu qələbə ilə alınıb. 1919-22-ci illərdə davam edən Qurtuluş Savaşının ən həlledici mərhələsi hesab edilir. İlk dəfə 1923-cü ildə qeyd edilən qələbə günü 1926-cı ildən rəsmi olaraq Zəfər Bayramı elan olunub. Avqustun 30-u həmçinin Türkiyə Silahlı Qüvvələri günü kimi əlamətdardır. Danimarkalı siyasətçi Andres Fogh Rasmussen Ermənistanla bağlı məqalə dərc edib. Hazırda Ermənistanın gələcək inkişafından bəhs edilib, üstəlik qərblə əlaqələrə də yer ayrılıb. Məqalədə bir sıra məqamlar xüsusi diqqət çəkib. Görək onlar nələrdir? Müzik
NATO rəhbərliyini tərk etdikdən sonra ermənilərə pullu xidmətə başlayan Danimarkalı siyasətçi Andres Fog Rasmussen Ermənistanın gələcək inkişafı ilə bağlı məqalə dərc edib. Paşinyan hökumətinə yaxın medianın bəhbəhlə təriflədiyi və ətrafında siyasi diskussiyalar açdığı həmin məqalə İrəvanın qərblə qarşılıqlı əlaqələrindən bəhs edir. Məqalədə diqqət çəkən əsas məqam Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın zaman-zaman səsləndirdiyi fikirlərlə məqalədəki tezislərin üst-üstə düşməsidir. Sanki bu məqaləni Rasmussen deyil, Qriqoryan yazıb. Bu variant da istisna deyil ki, məqalə elə İrəvanda yazılıb. Sadəcə Avropada diqqəti cəlb etmək üçün Rasmussenin adından yayımlanıb. Yazı daha çox müraciət formasında yazılıb. Məsələn, NATO-nun baş katibi kimi mühüm vəzifədə çalışmış bu şəxs ömrünün ahıl çağında pul qarşılığında Avropa İttifaqına, Almaniyaya və Amerika Birləşmiş Ştatlarına ağıl öyrədir. Danimarkalı siyasətçi Almaniya hökumətinə çağırış edir ki, siz də Fransanı örnək götürüb Ermənistana yardım etməlisiniz. Görünür, Fransanın göndərdiyi silahlar rəsmi İrəvanı qani etmir, yoxsa elçisinin dili ilə Almaniyadan silah dilənməzdi. Qarabağı mübahisəli ərazi adlandıran Rasmussen açıq şəkildə öz mənsub olduğu və bir zamanlar rəhbərlik etdiyi ölkəsinin qanunlarını belə heçə sayır. İlk növbədə Danimarkanın da daxil olduğu BMT Qarabağı Azərbaycanın ərazisi kimi tanıyıb. İkinci bir məsələ, onun canfəşanlıq etdiyi Ermənistan da artıq bu torpaqlara olan iddiasından əl çəkib. Bəs onu ermənidən çox erməni olmağa vadar edən səbəb nədir? Rasmussen bununla da kifayətlənmir. Avropa Sülh Fondunu Ermənistana daha çox yardım etməyə, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarını isə Azərbaycana maksimum şəkildə təzyiq etməyə çağırır. Görünür, Avropadan gələn pullar erməni hökumətini qani etmir, daha çoxuna talibdirlər. Azərbaycana qarşı təzyiqlərin xüsusilə COP29 öncəsi effektiv olacağı vurğulanır. Keçmiş baş katib məqalədə İrəvanı elə təqdim edir ki, sanki sülh müqaviləsinin müəllifi bütünlüklə Ermənistandır. Azərbaycan bunu arzu etmir. Ermənilərin pulu ilə yağ-bal içində yaşayan, son zamanlar isə faciə üstünə faciə yaşayaraq siyasi karyerasını bitirən Bob Menendez kimi Andres Fog Rasmussen də Avropada eyni misyanı yerinə yetirir. Bu, həmin Rasmussendir ki, Danimarkanın baş naziri olarkən PKK-nın ölkəsində fəaliyyətinə yaşıl işıq yandırmışdı. NATO-nun baş katibi olduğu dövrdə də təşkilatın ikinci ən böyük gücü olan Türkiyəyə nifrət püskürürdü. İndi isə ermənilərin xidmətkarına çevrilib. Yaxşı olar ki, Rasmussen okeanın o tayına boylanıb ondan daha yaşlı və təcrübəli Menendezin başına gələnlərdən dərs götürsün. Qərb isə yenə bir ölkəni uçuruma sürüklüyür. Rasmussen açıq şəkildə İrəvana çağırış edir ki, Rusiyanın orbitinə daxil olan təşkilatlardan çıxsın və Qərbin qurumlarına qatılsın. Ancaq kifayət qədər təcrübəsi olan Avropalı siyasətçi öz məqaləsində bunun doğuracağı nəticələri qeyd etmir. Bu çağırışın əsasını isə Rusiyanın forpostu olma, Qərbin forpostu ol şüarı ilə təşkil edir. Seçim indi Nikol Paşinyanındır. Rusiyanın forpostu kimi qala da bilər. Ondan qopub bütün faciələri gözə alıb Qərbin əl altısına da çevrilə bilər. Lakin Ermənistanın müstəqil dövlət kimi qalmaq və inkişaf etmək imkanı da var. Erməni başnazir bunu istəyirsə, Ermənistan konstitusiyasındakı məlum maddələri çıxarmalı, Bakı ilə sülh müqaviləsinə imza atmalı və Rasmussen kimi avanturistlərlə əməkdaşlığa son qoymalıdır. Rusiyada ordu generalı saxlanılıb, bu barədə yerli mətbuat məlumat yayıb. Görək Müdafiə Nazirinin keçmiş müavini Pavel Popov nədə ittiham edilir? Rusiya Müdafiə Nazirinin keçmiş müavini ordu generalı Pavel Popov saxlanılıb. Bu barədə ölkə mətbuatında məlumat verilib. Bildirilib ki, Popov böyük miqdarda dələduzluqda ittiham olunub. O, 2021-2024-cü illərdə Moskva vilayətinin Krasnogorsk rayonunda özünə məxsus olan ərazidə Patriot Parkının hesabına tikinti təmir işləri aparıb. Xəbərə görə, Pavel Popov 3 il ərzində Patriot Parkının təkmilləşdirilməsinə, fəaliyyət göstərməsinə cavabdeh olub. Məlumatda qeyd olunub ki, sabiq nazir müavini parkın direktoru Vyacheslav Axmedov, həmçinin Rusiya Müdafiə Nazirliyinin İnnovativ İnkişaf Baş İdarəsinin rəis müavini Vladimir Şesterovla birlikdə külli miqdarda pul mənimsəyib. Rusiya İstintaq Komitəsinin rəsmi nümayəndəsi Svetlana Petrenko da komitənin Telegram kanalında məlumat verərək bildirib ki, Popov tabiliyində olan şəxslər vasitəsilə Patriot şirkəti ilə əlaqəsi olan kommersiya təşkilatlarının rəhbərlərini onun bağ evlərində gedən tikinti işlərini maliyyələşdirməyə məcbur edib.
Davam edirik. Bakıda həyat yoldaşını boğaraq öldürməkdə təqsirləndirilən Nureddin Məmmədov hakim qarşısına çıxıb. Proses Bakı Ağır Cinayətlər Məhkəməsində baş tutub. Mahirə Kərimovanın sədirliyi ilə keçirilən iclasda nələr yaşanıb, izləyək. Paytaxtda arvadını boğaraq öldürməkdə təqsirləndirilən Nureddin Məmmədovun cinayət işinin məhkəmə prosesinə start verilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Mahirə Kərimovanın sədirliyi ilə keçirilən hazırlıq iclasında təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Dövlət ittihamçısı Fuad Musayev təqsirləndirilən şəxs barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilmədən işin baxışa verilməsini məhkəməyə təklif edib. Məhkəmə qısa müşavirədən sonra işin baxışa verildiyini və təqsirləndirilən şəxs barəsində seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilmədən saxlanılması ilə bağlı qərar qəbul edib. Məhkəmənin ilk baxış iclası sentyabrın 12-sinə təyin edilib. Qeyd edək ki, hadisə 2024-cü ilin mayında paytaxtın Sabunçu rayonunda baş verib. Belə ki, 1996-cı il təvəllüdlü Nureddin Məmmədovun Ramana qəsəbəsi ərazisində arvadı 2002-ci il təvəllüdlü Ayşə Məmmədovanı boğaraq qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Nureddin Məmmədov polis əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Ona qarşı cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Bakı Ağır Cinayətlər Məhkəməsində daha bir proses baş tutub. Belə ki, köşkə basqın edərək hədə qorxu yolu ilə pul tələb etməkdə təqsirləndirilən Mehdi Abbaszadə hakim qarşısına çıxıb. Görək dövlət ittihamçısı onunla bağlı hansı qərarın verilməsini istəyib. Bakıda köşkə basqın edərək hədə qorxu yolu ilə pul tələb etməkdə təqsirləndirilən Mehdi Abbaszadənin cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azər Tağıyevin sədirliyi ilə keçirilən son prosesdə dövlət ittihamçısı məhkəməyə təqsirləndirilən şəxsin 8 il müddətinə azadlıqdan məhrum edilməsini təklif edib. Məhkəmə müşavirədən qayıtdıqdan sonra hökmü elan edib. Belə ki, Mehdi Abbaszadə 6 il 2 ay 28 gün müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, Yasama rayon polis idarəsinin 28-ci polis bölməsinə 2022-ci il noyabrın 19-da saat 4 radələrində Zahid Xəlilov küçəsindəki köşklərdən birinə gələn şəxsin əlindəki alətlə satıcını hədələyib kassadan 600 manat pulu quldurluq yolu ilə talanması barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində quldurluq əməlini törətməkdə şübhəli bilinən Bakı şəhər sakini Mehdi Abbaszadə müəyyən edilərək saxlanılıb. Ona qarşı təkrar soyğunçuluq, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən yaşayış sahəsinə, abelə binaya, ambara və ya başqa saxlanc yerlərinə qanunsuz olaraq girməklə soyğunçuluq, təkrar hədə qorxu ilə tələb etmə və dələduzluq təkrar törədildikdə maddələri ilə ittiham irəli sürülüb. Məhkəmədə ifadə verən zərər çəkmiş şəxs qeyd edib ki, Mehdi Abbaszadə özünü kriminal aləmdə Rufo Gənzinski kimi tanınan şəxsin adamı kimi təqdim edib və köşkün sahibini hədələyərək ondan pul tələb edib. Sonda isə Xırdalanda avtobus sürücülərinin törətdiyi kobud qayda pozuntusundan danışacağıq. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Təhlükəli manevrlər edən sürücülər barədə hansı tədbirlər görüləcək? Rəsmi açıqlama var. Xırdalanda sərnişin avtobuslarının sürücüləri qaydaları kobud şəkildə pozublar. İşıqforun qırmızı işığında keçən sürücülər yolun ortasında yarışaraq təhlükəli manevrlər ediblər. Sahil MMC-nin müvəqqəti istismarında olan 517 nömrəli avtobusun və Ev Rövşən İstisalat müəssisəsinin müvəqqəti istismarında olan 515 nömrəli avtobusun sürücüləri sərnişin daşıma və təhlükəsizlik qaydalarını kobudcasına pozublar. Bununla bağlı hər iki daşıyıcı aynaya dəvət olunub, onlara sürücülər barədə ciddi ölçü götürmək tapşırığı verilib. Məsələ ilə bağlı daşıyıcı tərəfindən müvafiq tədbir görüləcək. Avtobusun sürücü tərəfindən yol verilən nöqsana görə işdən töhmət verilmiş və 5 gün müddətində işdən azad edilmişdir. Sürücünün yol verdiyi o nöqsan zamanı maşında heç bir sərnişin olmamışdır. Digər daşıyıcı şirkətdən isə bildirildi ki, həmin sürücüyə şiddətli töhmət verilib. Baş Dövlət Yol Polisi İdarəsinin inspektoru, polis leytinantı Elvin Hacıyevin sözlərinə görə həmin şəxslər barəsində müvafiq tədbirlər görülüb. İSUZU markalı 10TC026 dövlət qeydiyyat nişanlı avtobusun sürücüsü
sərnişin daşıma fəaliyyətlə məşğul olan Quliyev Kamaləddin Yavaroğlu və İsuzu markalı 90 RB 533 dövlət qeydiyyat nişanlı avtobusun sürücüsü, sərnişin daşıma fəaliyyəti göstərən Rəcəbov Firdovsu Abgiloğlu, sərnişin dolu avtobusla həm özlərinin, həm də digər hərəkət iştirakçılarının həyat və sağlamlığını təhlükə altına ataraq nizamlayıcının qırmızı ışığından keçdiyi üçün dövlət yol polisinə dəvət olunaraq onlarla profilaktik söhbətlər aparılmış və pozmuş olduqları qayda pozması ilə bağlı hər iki sürücü barəsində qanuni tədbirlər görülmüşdür. Belə dəyərli izləyicilərimiz, ölkədə, eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom və Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.